Ən biz İslamın məsələn qayisi ilahi deyə vaxtımızda nəmin üçünmüz bu sözün? Biz İslamın mənbəsini ilahi dedik. Metodunu tutmağa yolunu onun ilahidir. Şundaqlı İslamın qayisi mi ilahi və hayatlıqki yönünüşü mi onun ilahi? Xoş. Çünki İslamın ki prinsiplar qarsaq və qanun çıxırış asası qarsaq bu vəhidin elin. İlahi vəhidin elin. İnsanın xaişdini elinməkdir. Əqidə məsələsi də, əxlaq məsələsi də, ibadət məsələsi də eynən qıldır. Bir az deyəkən, toxtırılmız bu məsələ. Əmma icdimai məsələdə, məsələn, siyasət qoxşaş, cəmiyyət şunaslıq qoxşaş, ixtisat qoxşaş, ərbi tüzümlər qoxşaş və yangıdın pəydavan təxnik məsələ qoxşaş. Bu məsələdə asas prinsiplərə yol qoyulğamız yol qoyulğamız. Bunun hüccət bağımız, hüccət bağımız. Şunun üçün kəskin deyəliyimiz ki, bugünkü dünyada sap ilahi vəhiyə dayanğan qanun fəqət Quran qanun. İslam qanunu ibarət. Əm İslamın məqsədi nə? Yəni Quranın məqsədi məsək, birinci qılıb Allahın razılıq irişdirib xatircəmlik iriş. Cənnət giriş. Dünya və axirətdə mə xatircəm olış. İslam dini insanın xatircəmlik irişdiriş və Allahın razılığı başlap veriş üçün biz göstərən yolu Quran-Kərim deyib. Mən Qur'an-Kərimdə Ya eyyuhannas qad ca'akum burhanun min rabbikum ve enzelna ileykum nuran mubin. İnsaniyet xitab qılıdı. Sizlər burhan gəldi dedi. Hüccət gəldi dedi. Delil gəldi. Bu yerdə hüccətdən məqsəd nə məsə peyğəmbərimiz. Nəmə üçün isə əgər peyğəmbər kəlməyən bolsa bir şamlıq qılğan bolışımız mümkün. Biz əqlimiz ilə doğru yolu tapanmadıq. Məqsəd yetənmədik. Bir peyğəmbər əvətkən bolsan, doğru yolda manğan bolatıq da bir şəmlə qılmaz üçün Quran-Kərim hüccət mənədir. Pakit mənədir. Allah tərəfdən möcüzü ilə, isbatla ilə, dəlla ilə küçləndirilən peyğəmbər kəl. Peyğəmbər ilə birlikdə sizlərə nur mubin, davamlıq sizlərə yoruqluq verəlidən, davamlıq sizlərə məşəl göstərəlidən, davamlıq sizlərə ümid, bəxt, saadet yolunu göstərəlidən Quran-Kərimnə sizlərə çürpədik. İslamın məqsədi təvhid əqidəsi arqılıq biz yuxarı deyəndə həm mənəsə təvhidə bağlıdır. İbadət olsun, əxlaq olsun, ictimai tüzüm olsun, hamımız təvhidə bağlıdır. Muş təvhid əqidəsi arqılıq insanı doğru yolu başlamaq. İnsana erkinlik ata qılmaq. İnsanı qulluqdan, məhkumluqdan və insandan aldı xar olub ruku səcdə qılışdan ya baş igişdən azad qılmaq. Bu səbəbdən İslam dini İnsanlarını məxtuq çoxunsan bulmaz. Üzanın qədər qımmətini çürüb desəndir. Şundaqla məxtuq ne kim buluşsan qədər nəzər padişah olsun, sultan olsun, müstəbid diktator olub qalsın, ilah qılmış qət'i bulmaz. İnsanın hürmətli gəllikdən, insanın qədər qımmətli aşıqallıqdan, muşu kürsətin prinsiplarını yolu qıymaz. Şunun ilə birlikdə, insanı azdurduğan, akıdı qaldurduğan, zamanın kendi qoyab qoyduğan, Yaqub məğan bolsa qulluqda davamlıq tutub durur səbəb olduğan xurafat, əfsanə, cinkəşlik, baxşılıq, daxallıq deyən oxşaş bir qism insanı uxultduğan bu amilləri mi dinimiz çəkləş arıqlıq insanğa təxmin yoruqluq göstərmələrini bəməkdə. Biz ilgirki dərslərimizdə İslamın məqsədlərini sanab ötkən, yəni qısqışdab ötümüz, çünki bu İslamın məqsədləri haqqında bir qanç qatım ayırım təfsili toxtulışçılıq oldu. İslamın qayısı ilahi deyə vaxtımızda bu İslam bu qayıq əsasən bir neçə türlük məsələni din şəkildə əqidə sübtüdə iman sübtüdə oturub qoyun. Məsələn, insanın həyatını qoğdaş din məsələsidir. İman məsələsidir. Əqidə məsələsi bizə nisbətən. Onun əqidə erkinliyini qoğdaş din məsələsidir. İzzət abroyunu qoğdaş əqidə məsələsidir. Mal mülkün qoğdaş iman məsələsi, erkinliyi, adaleti, abroyunu qoğdaş bu iman məsələsi deyib oturur qoyur. Bu vaxtda ikinci toxtalımız. Həm də bu dinin ki qayısı ilahi deyə vaxt bunun da biz qandaq savaq qalımız. Yax biz bunu da qandaq düşəncəkilimiz gən sual üçün. İslamdan bu əqidəsi işəngən insan qayısız olmaydı. Nişansız yaşamaydı. Bu dünya şu kəptikəmiz, yəb ölədikəmizdə Xitay qapırları qoxşar, ya ki, başqa dinsiz insaniyyətindən balası olğan, dinsizlər qoxşar, onda qayısız olmayı. Qayılık oldu.
İkinci kılıp gayilik insan şahsiyet çıkarmaydı. Nefsaniyet olmaydı. Gayis üçün yaşaydı, gayis üçün ölüdü, gayis üçün küreş kıldı. Üçüncü kılıp gayilik insan gayi oğa baktıdı mı? Püşek gayilerine çakılmaydı. Püşek gayilerinin kendi mağmaydı. Yüksek gayiye intildi. Şunun için devamlı onun ruhi kötüren oldu. Mağdığa yola enek oldu. Onunki psikis bozulmaydı. Bu dinin gayisi ilahi degen din elindigan kısaca savaklar. Çok teşekkür ederim.